Müdafiə Nazirliyinin hərbi yük maşını Kəlbəcə rayonunun Yuxarı Ayırm kəndi istiqamətində minaya düşüb. Nazirliyin məlumatına görə maşın Azərbaycan postları istiqamətində təchizat yolunu izləyərkən minaya düşüb. Hərbiçilərimiz itki verib, yaralılar var. Azərbaycan komandanlığı əvvəlcə minanın keçən ilki döyüş əməliyyatları zamanı qoyulduğunu güman eləyib. Lakin Ermənistan Baş Nazirinin səlahiyyətlərini müvəqqəti icra edən Nikol Paşinyanın bu günkü rəsmi açıqlaması düşmənin əsl niyyətini ortaya qoyub. İlkin şübhələri təsdiqləyib və Azərbaycanə qarşı döyüş əməliyyatlarına hazırlıq planını sübuta yetirib. Erməni təxribatçılarının Azərbaycanın arxa cəbhəsini minalamaq növləri Azərbaycan hərbi komandanlığının ilkin qiymətləndirməsinə görə bir məqsədə, döyüş əməliyyatlarının başlamasına xidmət edir. Erməni tankları məhz bu məqsədlə cəbhə bölgəsinə köçürülüb. Lakin Azərbaycan tərəfinin sayıqlığı və qabaqlayıcı tədbirləri təxribatçı hərəkətlər və aqressiv planlar həyata keçirmək məqsədi ilə Azərbaycan ərazisinə daxil olan düşmənin məkkirli və xain planını pozub, erməni təxribatçılarını zərərsizləşdirdikdən və tutduqdan sonra İrəvan hərbi texnika və şəxsi heyətini əvvəlki mövqelərinə çəkmək məsuliyyətində qalıb.